İsti hava dalğasının təsiri nəticəsində ölkə ərazisində müşahidə olunan isti və bürklü hava şəraiti avqust ayının ortalarınadək da davam edəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin məlumatında deyilir. Qeyd olunub ki, havanın maksimal temperaturunun Bakıda və Abşeron yarımadasında 37-40 dərəcə, bəzi yerlərdə 41-42, Aran rayonlarında 38-40, bəzi yerlərdə 42-44 dərəcə isti olacağı gözlənilir.